Salam, hörmətli tamaşaçılar. Səs televiziyasında ailə və cəmiyyət verilişinin növbəti buraxılışı efirdədir. Studiyamızın bugünkü qonaqları müstəqil ekspert Ülviyə Murtuzova və ekspert bloger Ramal Əliyevdir. Hər ikiniz xoş gəlmişsiniz. Mən ilk öncə istəyərdim sualımı sizə ünvalayım, Ülviyə xanım. Bilirsiniz, haradan başlamaq istəyirdim. Mən son vaxtlar, ümumiyyətlə, biz mediada və yaxud da sosial şəbəkələrdə tez-tez rastlaşırıq. Ailələr arasında, ailələr daxilində tez-tez münaqişələr baş verir. Biz 20 il öncəyə qayıtsaq, bəlkə biraz da keçmişə qayıtsaq, o dövrdə problemlər niyə az idi və bugün niyə bu problemlər artmaqda davam edir? Təşəkkür edirəm dəvətinizə görə ilk öncə. Bir də mövzu ilə bağlı belə giriş eləmək istəyirəm. Bilirsiniz, əvvəllər təbii düşüncələr də fərqli idi, insanların təfəkkürü də fərqli idi, yaşanan hadisələrin münasibətləri də fərqli idi, hər şey indi dəyişib. Bəzən biz müasirləşək, müasirliyə doğru gedək deyəndə artıq biz özümüzü, kökümüzü belə itiririk. Bax, bizdə bədbəxtçilik oradan başlayır. Müasirlikdir, Avropaya çıxışdı, biz Avropaya üzv olduq, orada artıq ailə məsələləri hansısa bir müstəvi çərçivəsində gətirir, biz niyə eləmirik deyə özümüzü bərbad bir günə qoyduq. O vaxtlar ailələr o qədər qapalı idi ki, ailədə bir məsələ yaşananda elin axsaqqalı və yaxud evin hansısa bir ailənin böyüyü gəlib qarışardı və o da ordaca həllini tapıb bağlanardı. İndi Allaha şükürlər olsun, bilirsiniz, dəhşətli orasıdır ki, artıq ailələrdə həyat yoldaşları belə öz xanımları ilə bağlı məsələləri hansısa bir bu formada müstəviyə çıxartmaqdan öncə onları sosial şəbəkəyə gətirir. Bizi çox bərbad bir günə qalmış. Hərdən insan düşünür ki, cəmiyyətimiz hara gedir və bu gediş bizi hara sürükləyəcək, bunun axırı hara gedir. İnanırsa, hələ mən bu qədər analiz eləyən bir adam, hələ mən bunun cavabını tapa bilmirəm. Bir də Ülviyə xanım, yəni bunun kökündə nə yatır? Yəni, mənə elə gəlir ki, cahillik. Bizdə artıq bilirsiniz, insanlarda mariflənmək deyilən bir şey yoxdur. Biz arada da hansısa bir sosial şəbəkədə kiminsə bir aforizmin deyək, bir nəyisə oxuyuruq hikmətli bir sözünü, tuturuq, ondan deyirik ki, artıq mən savadlıyam. Bizə təhsillənməyimiz yox. Nəyisə öyrənmək axtarışında deyilik, mütailə yox. İnsan bizim dünyaya lazımı dərəcədə baxışımız yox. Amma Ülviyə xanım, mən elə əvvələr insanlar daha az məlumat qəbul edirlər və yaxud da daha az məlumat edirlər. Bugün isə əksinə. Bilirsiniz, əvvəllər məlumatımız bizim ailələrdən, böyüklərdən gəlirdi. Məsələn, biz nənələrimizdən, öz əmilərimizin, dayılarımızın yanında onlar bizə həyatı öyrədirdi. Biz elə bilirdik ki, bizim ensiklopediyamız, kitabxanamız məsələ bulardı. İndi yoxdur. İndi görün, kim-kimlə, ata belə balayla, ana belə, qız belə anayla oturub dərdləşmədən artıq sosial şəbəkəyə gedir. Görün, bunun bu problemin çözümü necə tapa bilərəm? Rəfiqəmə deyim, rəfiqəm mənə kömək elə, başa düşmür ki, bunlar onu çürmə aparır. Bax, buradan başlayır. Bilirsiniz, ailələr o qədər cılızlaşıb ki, görün o zaman ailələrin dağılması. Mən hərdən o araşdırmaları aparıram, onların statistika dərəcələrinə baxıram. Görün, o vaxt bizim ailə dağılmalarımız nə qədər mükəmməl idi. Deyirdik ki, ailə artıq budursa, bu ölənə qədər bizdə ailədir. Xırda söz söhbətlər, hər şey yerini tapırdı. İndi artıq xanımlarımız deyir ki, yoldaşım mənə dedi ki, yeməyi niyə vaxtına gec gətirdi, mən ayrılıram. Mən bu sözü götürmək məcburiyyətində deyiləm ki, biz hər şey artıq elə bir məcraya gəlib ki, valla bircə deyirəm həmişə ki, Allah bizə kömək olsun, bunları yığıb yığışdıra bilək, amma hara gedirik valla hələ onu. Yəqin ki, yaxşı olar ki, Ramal bəy, əslində, Ülviyə xanım da toxunduğu məsələ, sosial şəbəkələrə daha çox üst tuturuq. Bir probleminiz olanda, nəsə axtaranda və son vaxtlarda biz tez-tez rastlaşırıq, xəbərlər var, mediada çıxır, televiziyalarda ki, məsələn, filan xanım və yaxud da filan bəy sosial şəbəkədə tanış olduğu xanımla və yaxud da bəylə qoşulub qaçıb və yaxud da onunla evlənib öz ailəsi olub. Sosial şəbəkələr doğrudan mı ailələrin dağılmağında əsas səbəblərdən biridir? Deməli, bu məsələyə biraz geniş əhatəli cavab tələb eləyən mövzulardandır. Mən dəfələrlə fikirlərimdə bildirmişəm ki, internetin cəmiyyətimizə, insanlarımıza faydası olduğu kimi böyük zərərləri vardır. Təbii ki, internetdən istifadə olunub böyük ticari əlaqələr quranlar, biznesin təkmilləşməsi bu baxımdan informasiyanın daha sürətli çatdırılması baxımdan daha faydalıdır. Amma təəssüflər olsun ki, internetin, sosial şəbəkələrin ailələrin dağılmasında da böyük rolu var. Bu hardan başlayır? Ülviyə xanımın dediyi kimi, bizim mental dəyərlər var idi. Hansı ki, o mental dəyərlərimiz İslami dəyərlərə söykənirdi. Bizim ağbirçək nənələrimiz, yaşmaq tutan nənələrimiz, çalma bağlayan nənələrimiz öz qızlarını ərə verəndə, yəni belə bir deyim var idi, yəni bununla bir mənalı razı olmasam da,
Amma bu ailənin möhkəmlənməsinə bu nəsihət böyük bir tövhə verirdi. Nənələr deyirdilər, atalar qızlarına deyirdilər ki, sizin cənazəniz ərevindən qayıdacaq. Yəni bu hansı anlama gəlir? Bu o anlama gəlir ki, yəni qızım, hər xırda məsələni problemə çevirməyin. Həyat yoldaşınızın sizə hər bildirdiyi iradı boşanma səviyyəsinə gətirib çıxartmayın anlamına gəlirdi. Məcazi mənada. Məcazi, reallıdır, təbii. Məcazi mənada. Övlada məsuliyyəti aşılamaq mənasından böyük tövhə verici bir sözüdür. Deməli, təbii ki, biz SSRİ dönəmindən danışırıq. Bu dəyərlər ateist SSRİ rejimində olsa da, bizim babalarımız, nənələrimiz bu İslamı dəyərləri qorumuşdu və ailə modelini qoruyub saxlaya bilmişdilər. Təəssüflər olsun ki, kapitalizm dövründə biz müstəqil cəmiyyət olsaq da, müstəqilliyimiz qurulsa da, biz bu mənada irəli getmək əvəzinə geriyə getdik. Bu da səbəblərdən biri də cəmiyyətdə kəskin maddi disbalansın yaranmasını mən dəfələrlə vurğulamışam. Kəskin maddi disbalansın yaranmasıdır. Nə deməkdir? Hansı anlamdır? Məsəl üçün, bir gənc ailə baxır qonşusuna, qonşu belə bir misal çəkim. Range Rover-də gəlir. Qonşunun həyat yoldaşı Range Rover-də və gəlir. Amma bir gənc ailənin həyat yoldaşı isə, xanımın həyat yoldaşı isə gündə 20 manat fəhləli ilə məşğuldur. Yəni 20 manatdan artıq evə gətirə bilmir. Artıq insanın necə də olsa insanın bir xilqətində bir nəfs deyilən bir şey var. Bir ilmi dözür, iki ilmi dözür, üçüncü ilmi daha yaxşı ev istəyir. Və o da qonşunun kimi Range Rover-də gəzmək istəyir. Əri buna nail ola bilməyəndə həyat yoldaşı, yəni hamının bacarığı, hamının ruzi qapıları eyni deyil, bilirsiniz. Buna nail ola bilməyəndə artıq evdə konfliktlər başlayır. Maddi disbalansın yaranması boşanmaların səbəblərindən biridir kapitalizm cəmiyyətində. Sosial şəbəkələrin rolu həddən artıq çox böyüdü. Əvvəllər xanımlar çox məlumatlı deyildilər. Xanımın elmli olması yaxşıdır, faydalıdır. Yəni, savadlı bir ana gələcəkdə cəmiyyətə savadlı bir vətəndaş bəxş eləyir. Amma xanımın həddən artıq çox savadlı olması, belə deyək, həddən artıq çox geniş informasiyalı olması bəzən fəsadlara gətirib çıxardır. Sosial şəbəkələrdə təəssüflər olsun şahidə oluruq ki, evli qadınlar yaraşıqlı bir kişinin şəklini görüb profildə onlarla yazışmağa başlayırlar və qadın da bilir, zəif məxluqdur kişiyə nisbətən. Yəni, yol, bir növ yoldan çıxarılıb, yəni biz onun nəticələrini, acı nəticələrini görürük. Yoldan çıxarılıb, yəni bir ailə digər bir ailəyə qoşulub qaçır, iki ailə başsız qalır. Birinin əri, birinin arvadı qoşulub qaçır. Bu bizim bugünkü cəmiyyətin ən böyük problemlərindəndir. Bu mənada sosial şəbəkələr ailə boşanmalarına böyük təsir göstərir. Ülvi xanım, Ramal bəy dedi, sosial şəbəkələr və yaxud da maddi imkansızlıq. Mən düşünürəm ki, sizin də fikriniz maraqlıdır. Bəlkə insanlar biraz dözümsüz olub. Biz dözümsüzlüyü nümayiş etdiririk, yəni ailə daxilində. Bilirsiniz, hər şeydə birinci növbədə səbir, Allah deyir, səbir eləyənləri də sevir. Ailənin də birinci o strukturlu möhkəmliyini tənzimləyən ən birinci göstərici səbirdir. Bilirsiniz, ana-bala arasında, ana-övlad arasında, ata-övlad arasında söz söhbət olur. O harada yaşanmır ki, amma burada səbir, təmkin göstərmək. İndi bilirsiniz, o qədər hərdən mən bəzi sosial layihəli verilişlərdə də adam şahidi oluruq. Biz nə isə nümayiş etdirərkən, nə isə aşılamaq istəyərkən hərdən biz olanları da itiririk. O qədər həssas məsələlər olur ki, onlara hərdən mən bildirirəm ki, biz ora o qədər ehtiyatla yanaşmalıyıq ki, məsələn, biz bildiririk ki, bəli, qanunlarımız xanımların xeyrinə daha çox işləyir. Bəli, belə olanda övladlar daha çox ana tərəfdə qalmalıdır. Biz bunları dedikdə bəzən o dar düşüncəli, mən deyərdim, dar düşüncəli bu xanımlarımız onları özünə elə formada istifadə edirlər ki, yəni artıq nə deyirəmsə mən deyə bilərəm, mən edə bilərəm. Çünki qanun mən, bilirsiniz, onu özlərinə uyğun təhrif edirlər. Bu bədbəxtçiliyin biri də buradan başlayır. Biz mariflə, mən həmişə deyirəm ki, analarımız qızlarımızı köçürdəndə o qədər hərdən fəxrlə deyirlər ki, qızım ərə gedir. Həmişə sual verəndə deyirəm ki, cehizində birinci sırada diplom varmı? Yəni o diplom varsa onu ərə verim ürəklə deyir. 14, 15, 17 ailə nədir?
ailədə yaşamaq nədir, bu yürütmək nədir deyə bilməyən bir qızcığazı ailəyə verəndə təbii ki, o ailənin axırı belə olmalıdır. Ata qərar verir, qardaş qərar verir, qız özü bilmir kimə, nətər. Bilirsiniz, faciələr buradan başlayır. Hər nə, o fikri düzdədir, belə bir fikir var, deyir, cəmiyyətin ən böyük faciəsi yaşanan hadisələr deyil, həddən çox insanların ağıllanmağıdır. Həddən çox ağıllanmaq da böyük bir faciədir. Yəni, mən ağıllıyam, mən hər şeyi düz bilirəm, mənim getdiyim yol düzdür deyənlər bizi məhvə aparıb çıxartdı. Bugün dəhşət dərəcədə yəqin siz də araşdırmalardan bilirsiniz ki, statistika göstərir ki, boşanmalar necə sürətlə gedir. Artıq o qədər adi bir hala çevrilib ki, əvvəl boşananda böyük bir faciə idi. El, oba, aqsaqqal yığlardı, niyə boşanırsan, ay qızım, ay oğlum, səbəb nədir deyə araşdırardılar. İndi artıq, bilirsiniz, deyəndə neçə illik ailə həyatıdır, şəxsən çox üzrə, məndən belə soruşana deyirəm ki, artıq 16-cı ildir ailə həyatı, bilirsiniz, necə adama qəribə baxırlar. Görün, düşüncələr hansı formaya gəlib ki, 16 illik ailə həyatı var, hətta indi tez boşanmayana belə qəribə baxırlar. Görün, hansı məcraya gəlmişik. Ülviyyə xanım, üzr istəyirəm, mən bir keçən dəfə internetdə araşdırma apararkən statistika rast gəldim. Son vaxtlar boşanmalarda biz siz deyəcə uzun müddət evlilər, hətta 10 il, 15 il evli olan insanlar belə ailələrdə belə boşanmalar olur. O səhvə gəlib çıxmış. Bilirsiniz, artıq qonşudan qalma gedər. O deyir, palaza bir elinə sürün məsələsi var. Artıq, hə, o deyir, qonşudan qalma gedir məsələsi də kobudda olsa. Yəni, onlar da artıq baxır, deyir ki, bilirsiniz, bir tərəfdən, əslində mən həmişə bir şeyin tərəfdə almışam ki, ailədə əgər fikirlər tutuşmursa, onlarda dünya görüşlər bir-birini vəhdə təşkil etmişsə, zaten o ailə ailə olmayacaq. Onların sonu, bilirsiniz, sülh formasında, sivil qaydada ayrılmaqdır. Burada kimsə kimsə qınaya bilməz. Övladım yoxdur, həyat yoldaşı getsin kənarda kimləsə ailə, gizli ailə həyatı, məxvi ailə qursun, övladı olsun, ana, qadın burada. Bundansa ailə dağılmalı və hər kəs öz həyatını yaşamalıdır. Bilirsiniz, əvvəl buna da cürət edən insanlar az idi. Bu qədər ki, artıq bu boşanmalar adiləşəndə, bunlar da artıq özlərində cürət tapdılar. Baxın, o boşananların da əksəriyyəti bu baxımdan olanlardır. Bunlar da artıq dedi ki, əgər bunlar adi hal kimi cəmiyyətdə qəbul olunursa, biz də ayrılaq və sən öz həyatını, mən öz həyatımı yaşayaq. Amma təmkin göstərmək, bilirsiniz, hər şeyi də böyütməklə ailə, amma fikirləşirlər ki, mən bugün ailəni dağıtdım və mən gələcəyin xoşbu, yarışdan çıxıb yağmura düşmək məsələsidir. Valla, birincini uğurunu qoruyub saxlaya bilməyən qadın, ikinci, üçüncü, beşinci fərq etmir. Heç bir zaman o ailənin uğurunu zaten qazana bilməyəcək. Mümkün deyil onu. Bəlkə də əvvəllər insanlar daha çox el qınağından çəkinirdilər, belə deyək, ehtiyat edirdilər. Bugün artıq siz qeyd etdiniz kimi, yəni insanlar üçün adi bir hala çevrilib deyə insanlar dözümsüzlüyü nümayiş etdirməsidir. Bəlkə də haqlı olduğu məqamlar var, bəlkə də haqsızlar, bilmirəm, amma hər halda o el qınağı da önəmlidir. Bəli, el qınağı da. İndi bizdə el qınağı indi oldu ictimai qınaq. İndi elə ona əsas axı dəyişdi, ictimai qınaq oldu. Biz o efirlərdən tutaq ki, bir çox sosial layihə rəhbərlər sizi də elə onu demək olar. Belə formada verilişlərdən artıq müraciət olunanda biz onlara onu çatdırırıq ki, artıq qınaq var. Düz yola qaydın, indi onu təəssüflər olsun ki, özlərinə görə, hər kəs də deyir öz arşına görə, öz təfəkkürünə görə nə isə beynində, təfəkkürində otuzdurur. Kimi necə yararlanır bilinmir. Amma məylə gəlir ki, valla ən gözəl ailənin bütövlüyü gözəl bir şeydir. Ailəni acısı ilə, pisi ilə, sıxıntısı ilə, varı ilə, yoxu ilə, bilmirəm deyir, o imkanı olmağı ilə, yoxsulluğu ilə qəbullanmaq gözəl şeydir. O bir yerdə nələrisə bölüşmək gözəldir. Amma kənara çıxdım, ailədən ayrıldım, gedim hansısa bir karyera qurum, xoşbəxt olacam deyəcək bəzi qadına, elə bir şey yoxdur. Ən böyük xoşbəxtlik qadın öz yuvasındadır, övladlarının yanında və həyat yoldaşının yanındadır. O olandan sonra sənin uğurlu karyeran elə gözəl gəlib gedəcək ki və sən biləcəksən ki, arxanda sənə dəstək olan ailəm var. Ən böyük göstəricidir bu. Mən həmişə bu biraz belə zəif təfəkkür olan xanımlara deyirəm ki, valla siz elə bir durumdasınız ki, zaman gələcək çox gec olacaq. Addığınız addım, mən ailədən ayrıldım, karyera qurum, müstəqil xanım olub deyəcək bir şey yoxdur. Ən gözəli ailədədir. Biraz o qərb təfəkkürdür sanki. Valla qərb təfəkkürü həmişə deyirlər, Avropa indi adam az çox hansısa bir şəhərlərində belə olur. Valla inanın ki, Avropada ailəyə dəyər, mən demirəm, yox dərəcədə deyil. Hərdən deyirək ki, Avropalaşırıq. Orada yola getmirlər, anlaşmalılar, ayrıldılar buradan. Amma anlaşmayana qədər onlar ailəni də elə bilə adamlarla qurmurlar. Baxın, Avropada neçə ay müddətində onlar artıq qeyri-real da olsa, hətta bir evin damın altında belə yaşayırlar ki, bir-birini tanısınlar. Çünki ona o qədər ciddi baxırlar ki, ailə qurub ayrılmaqdansa biz əvvəldən bir-birimizi tanıyaq. Amma bizimkilər bilinmir, harada mənbəyi, mənşəyi bilinməyən, elə gəldi qapıya, mən qızı verim getsin, evi var, maşını var deyəcək, verim getsin. Sonrasını düşünən yoxdur. Sonra isə hadisə baş verir, artıq hər şey gec olur. Ailə yox, elə oba da yığılanda heç kəs heç kəsin imdadına çata bilmir. Ramada, bu yaxınlarda, yəni son 2 gün və yaxud 3 gün ərzində
Şəkidə bir intihar hadisəsi olmuşdu. 17 yaşlı qız intihar etmişdi. Bilmirəm onun kökündə nəsə səbəblər var, nəsə məqsədlər var. Amma mən sözümü nəyə gətirmək istəyirəm? Erkən nigahlarla bağlı mən məsələ toxunmaq istəyirəm. Zaqatalada yaxşı şəkildə. Bu erkən nigahlarla bağlı sizin fikrinizi öyrənmək istəyərdim. Erkən nigahlarla bağlı fikrimiz odur ki, yəni şəxsən mən tərəfdarı deyiləm. Çünki qız uşağı və oğlan uşağı ailə qurarkən ailənin mahiyyətini başa düşmədən onları evləndirmək doğru düzgün olmaz. Düzdür, bu məsələyə biraz individual yanaşmaq lazımdır. Elə bölgələr, elə ölkələr var ki, onların 17-18 yaşlı xanımı bizim 20-21 yaşlı xanımlarla həm fiziki olaraq, həm düşüncə olaraq, həm psixoloji olaraq fərq verə bilirlər. Bu da iqlimlə bağlı olan bir məsələdir. Amma istənilən halda ölkəmizin gözəl qanunu var. 18 yaş nikah üçün 18 yaş hədd qoyulub. Yəni, tutaq ki, belədir, ələt xüsusda bu bizim cənub zonasında daha çox rast gəlinən problemlərdəndir. 15-16 yaşlı qızların ərə verilməsi. Yəni, nəzərə alaq ki, 15 yaşında bir qız ərə verilirsə, yəni 16 yaşında bu artıq dünyaya övlad gətirir. Yəni, bu ana övladına necə baxacaq? Qaynana ilə hansı münasibəti quracaq? Bizim bu kök binəyə qədimdən olan problemlərdəndir. Baldız gəlin, qaynana gəlin. Adətən bunlar da ailənin boşanmasına səbəblərdən biri ola bilir. Yəni, o hansı övlədə hansı tərbiyəni verəcək? Yəni, 15 yaşlı xanım orta təhsilini tamamladı mı? Yəni, özü bir müəyyən savada bilgiyə yələndi mi? Sabahları onun cəmiyyətə bəxş edəcəyi oğlan uşağı əskər olacaq. O əskər hansı səviyyədə əskər olacaq? Onun böyütdüyü xanım, qadın gələcəkdə 21-ci əsrdir, elm, texnologiya əsridir. Bəs onun nəvəsinə, onun övladına aşılayacaq. Bu mənada mən erkən nigahın tərəfdarı deyiləm. Qaldı ki, Ülviyyə xanımın fikrinə bir fikir bildirmək istəyirəm. Avropa ailə modeli deyəndə, Avropada ümumiyyətlə ailə modeli deyilən bir şey qalmayıb ki. Açıq danışaq da, yəni... Bizə də sirayət edir. Bizə sirayət edir. Bizim ən böyük problemlərdən biri də Avropaya qapı açmışıq, onlarla yaxşılarla yanaşı pislər də götürmüşük. Həm də az pislər yox, bizim dəyərlərimizi çöktürən pisləri götürmüşük. Yəni, bir ölkədə ki, yəni Avropanın hər hansısa bir ölkəsində, Fransa olsun, İngiltərə olsun, Rusiyanın özü olsun, orada ər arvad deyilən bir anlayış demək olar qalmayıb. Mən özüm də uzun müddət Rusiyada yaşamışam. Yəni, onlar ispirtli içki dost tanışlarla yığışıb, bir yerdə qəbul edirlər ispirtli içkilər. Onların 5-6-7-ci sinif uşaqları əllərində ispirtli içki, orta məktəbdə tənəffüs zamanı bunlardan istifadə edirlər. Ondan əlavə görürsünüz ki, ərin başqa bir qadınla münasibəti, qadının başqa bir kişi ilə münasibəti, övladlarının öz başınalığı, yəni orada hansı dəyərdən söhbət gedə bilər. Və Ülviyyə xanım deyir ki, onlar bir müddət, belə deyək, vətəndaş nigahında olurlar. Yəni, 6 ayımı, 10 ayımı bir-birini tanıyandan sonra ya qərar verirlər, yaşasınlar, ya yaşamasınlar. Yəni, özümüzü bir təsəvvür edək, Ülviyyə xanım. Yəni, biz necə onu qəbul edə bilərik? Yox, mən yəni o baxımdan dedim ki, biz onlardan nümunə götürəndə, deyəndə ki, onlarda ailə bu formalı, onlar ailəyə o qədər, yəni, bizim qədər bəzi ailələrimizdən gedir. Bütün şəkildə heç kəsə şamil etmək olmaz. Bəzi ailələrimiz qədər cılız baxmırlar. Onlar fikirləşirlərsə, ailə qururuqsa, biz bir-birimizi tanıyıb mükəmməl olacağıqsa bu ailəni quraq. Ən azından orada düşüncə var. Bizdə isə varmı o? Bax, indi siz misal çəkdiniz ki, erkən nigahı düşünmədən verirlər, gedir. Heç bilinmir mənşəyi, onun gələcək ailədəki özünü göstəricisi nə dərəcədə, hansı şkaladadır, bunu düşünmürlər. Amma biz deyəndə Avropa, bilirsiniz, Avropanın çox yüksək dəyərli tərəfləri var. Biz Avropa deyəndə hər dəfə niyə ağlımıza mənfi bir şeylər gəlir? Məyər bugün bizim istifadə etdiyimiz texnologiyalar, inkişaflar dünyaya səs salan bütün mər Avropadan gəlir. Üstəm, Ülviyyə xanım, biz bilirsiniz o dəyərləri necə götürürük? Dəyərləri filmlərdən götürürük, televiziyadan götürürük. Amma bu da tam ona aidiyyət. Bilirsiniz, bizim ailələrimizdə orada yaşanan özbaşınalarımız bizim elə əvvəl qədimiz zamandan da olub. Bizim ailələrimizdə, çox üzr istəyirəm, ailədə pərakəndəlik, kişi öz həyatına, qadın, yəni bunlar yaşanıb, tarix boyu olub. Bunların indi, bilirsiniz, kütləvi şəkildə ictimailəşməsi, bəli, artıq bu internet, sosial şəbəkələrin ki, Azərbaycana gələndən sonra düzgün yararlanmayan və düzgün istiqamətə aparmayan mənfi ünsürlərin qüsuru oldu, çıxdı ortaya. Bu
bunu məsələn mənim, sizin və ya da ziyalı insanların qüsuru olmadı. Biz bugün internetdə necə yararlanırıq? Tez baxırıq görə filan məlumatı araşdıraq görə filan yerdə necə oldu? Filan yazı ilə bağlı şərhdə kim nə yazdı? Bizim öz təfəkkürümüzlə yanaşdıq. Mən yenə deyirəm 1-2 nəfər o bədxah ünsürlərin bugün əziyyətini çəkir cəmiyyət. Amma bunu hamıya şamil etmək olmaz ki. Amma internet Avropanın bizə verdiyi o qədər gözəl. İndi biz bugün deyirik ki, bizdə elə ailələrdir dağıldı, bir-birini kimsə vurdu, məhvə doğru apardı. Bu Avropadan gəlmiş bir nəticədir. Bir-biri təhqir edici Avropadan gəlmiş. Bu bizdə onlara qədər Avropa dəyərlərimə qapalı olub. Siz ictimailəşməyib. O qədər ailələrdə baş verdi hadisələr. Biz o bilirdik də qonşuda görürdük, qohumda görürdük. Onu həmin anda bağlayırdılar. Amma Ülviyə xanım, əvvəllər bu qədər deyil, xəyanətlər ailə daxili xəyanətlərdə vaxtı bu tez-tez rast gəlmir. Yox, onu biz rast gəlməyib. Bunlar olub, bunlar məxfi o qədər saxlanılıb ki, indi biz o qədər faktlar və detallar bəli, əslində bu gün mən ailəmizdə yox. Bu gün mən əgər ailəmdə problem yaşayıramsa, mənim özümə hörmətim və qarşı tərəfin azacıqla hörməti var. Təbii bu bizim aramızda qalmalıdır. Yoxsa yoldaş çıxır, həyat yoldaşı qadını sosial şəbəkədə çox üzr istəyirəm, kimlənsə hansısa formada dur, onun sosial şəbəkədə bir baxın. Onun özünün etdiyi özünə hörmətidir ki, sən xanımını paylaşırsan. Bu indi onların bəlasıdır ki, kimlərsə də baxır, deyir, yəqin belə olmalıdır da. Yəqin belə olmalıdır. Bu paylaşdı, mən də gedim paylaşım. Bax, bu düşüncələr deyə biz aparıb. Bilirsiniz, televiziyadır, mediyadır, tanınmış insanlardır, ictimai sektorda olan simaların çox böyük təsiri var insanlara. Hər dediyimiz kəlmənin, hər işlətdiyimiz sözün o qədər ehtiyatla yanaşmalıyıq ki, biz bu cəmiyyətdə müəyyən təbəqəni arxamızca aparırıq. Bizim bunlar gərək qorunsun, hər deyən, yoxsa elə oturaq danışaq deyək ki, heç bir problemi yoxdur. Adi şeydir, yaşanı paylaşın. Bunu mən deyim, siz deyin, o deyin, vallahi sabah kütləvi axın, bundan da betər olacaq. Amma olmaz. Hər şey qapalı olmalıdır, hər şey çərçivədə olmalıdır. Bilirsiniz, hər şey çərçivədə. Yəni, bir insan xəyanəti necə internetdə paylaşa bilər? Ola bilər bu sənin qarşında. Əgər xəyanətdirsə, deməli artıq sənə xəyanət eləyibsə, sənin buna formada hansısa amansızlıqla nəyisə cavabını verməyin də bu insanlığa yaraşmır. Bunu Allah da qəbul etmir. Zaten burada bu yaşanırsa, sivil qayda ayrılın getsin. Həyatından sil, olmamış kimi gör onu. Hər şeyi yoxmu kimi qoy, çıx get. Ən gözəl optimal yolu budur. Sonra zaten sən o insanla həyat yaşaya bilmərsən. Amma onu başqa formada gətirim, onu aşağılayım. Kiçildim, göstərim hamıya, bütün qohum əqrəbəsini hansısa bir formaya salaq, deyək ki, qüsurlu olsunlar ömrü adam üçün. Bu düzgün, bu insanı yanaşma deyil. Bilirsiniz, insanı yanaşma da olmalıdır. Deyirik, qanunlarımız alidir. Qanunları da yaradan biz insan, orada insanı dəyərlərdən yaranıb da. Mən belə fikirləşirəm, nə bilim. Əslində bizim evri vaxtımız yekunlaşmaq üzrədir, Amal bəy. Son olaraq sizdə əlavələriniz var. Son olaraq əlavəm odur ki, bizim cəmiyyətimiz müsəlman cəmiyyətidir. Dində belə bir deyim var. Dinin qaydalarındandır. Allahın icazə verdiyi, amma xoşlamadığı bir əməl var. Ona talaq deyirlər. Yəni, boşanma. Allah ona dinlə icazə verib, yəni işi asanlaşdırıb, yəni boşanmağa yer saxlayıb. Amma Allahın bu əməldən xoşu gəlmir. Gəlin, Allahın xoşlamadığı bu əmələ bacardığımız qədər riayət edək, ailələrimizi qoruyaq, hər xırda problemləri şişirdib boşanma səviyyəsinə qaldırmayaq. Çünki evlənəndə bir ailənin təməli qoyulur. Bu da dövlətə gələcəkdə hər hansısa bir əsgərin bəxş edilməsi, hər hansısa bir ananın bəxş olunması iki gəncin izdivacından yaranır. Amma boşananda, belə deyək, kişiyə bir zərbə dəyir, xanıma bir zərbə dəyir, amma övladlara iki zərbə dəyir. Həm atasızlıq, həm anasızlıq ortada qalma. Gəlin, övladlarımıza zərbə vurmayaq. Ülviyə xanım, əlavələriniz varsa? Mən də yəni demək istəyirəm, əgər doğrudan da tutarlı səbəb və uçurma aparacaq, Allah uzaq etsin, böyük bir faciəyə sürükləyəcək tutarlı bir səbəb yoxdursa, o ailələr qorunub saxlansın, daha da mükəmməlləşsin. Yox, əgər hansısa bir iki insan arasında artıq bunda ölüm görsənir, İraq başqa bir hadisələr görsənirsə, təbii o ailənin mən elə bu başdandan ayrılaraq hərəsli müstəqil şəkildə yaşamasının tərəfdarıyam. Çünki yaşanacaq faciələr olmasın deyə o baxımdan deyirəm. Amma ailə gözəldir. Ailə, bilirsiniz, dövlətin vurğuladı, dövlətin kiçik bir modelidir. Yəni ki, nə qədər imkan varsa hər şeyi ailə çərçivəsində gözəlləşdirək. Ondan sonra həyat özü bizə tam başqa gözəllikləri açacaq. Mən sizin hər ikinizə təşəkkür edirəm. Çox sağ olun. Studiyamıza gəldiniz, qonağımız oldunuz və maraqlı tövsiyələr və məsləhətlər verdiniz.
Hörmətli tamaşaçılar, siz Səs televiziyasında ailə və cəmiyyət verilişinə baxdınız. Bugün biz ailə dəyərlərimizdən, bu dəyərlərə cəmiyyətin və sosial şəbəkələrin təsirindən danışdıq. Studiyamızın qonaqları isə müstəqil ekspert Ülviyə Murtuzova və ekspert bloger Ramal Əliyev idi. Və xatırladım ki, veriliş Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə hazırlanıb. Sağ olun, sağ olun.